Bakıda və Abşeron yarımadasında fevralın 8-ci günün ikinci yarısından ona dək cənub-qərb küləyinin ara bir 15-20, 9-da axşam ara bir 23-25 milisek güclənəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaskama bildirilib ki, Azərbaycanın rayonlarında fevralın 8-ci gündüzdən 10-u səhərədək cənub-qərb küləyinin ara bir 15-20, 9-da axşam ayrı-ayrı yerlərdə ara bir 23-28 milisek güclənəcəyi gözlənilir.